Avqustun 30-u Türkiyə tarixinin ən önəmli günlərindən biri, Zəfər bayramıdır. 1922-ci ilin avqustun 30-unda Türkiyə ordusu Mustafa Kemal Paşanın komandanlığı altında Qurtuluş Savaşının taleyini həll edəcək zəfər qazanaraq ölkənin cənub-qərbini Yunan işğalından azad etdi. Türkiyəni 30 avqust qələbəsinə və cümhuriyyətə aparan yol çox çətin və mürəkkəb olub. 1920-ci ilin avqustunda Birinci Dünya Müharibəsində ağır məğlubiyyətə düçar olan Osmanlı Türkiyəsi, Paris yaxınlığındakı Sevr şəhərində müttəfiq qərb dövlətləri olan Britaniya, Fransa və Amerika Birləşmiş Ştatlarının hazırladığı təslimçi sazişə imza atmalı olmuşdu. Mustafa Kemal Paşanın rəhbərliyi ilə Qurtuluş Savaşına qalxan Türkiyə xalqı İstanbuldakı Sultan Hakimiyyətinin imzaladığı təslimçi sazişi etirazla qarşılayır. Ankara'da toplanan Türkiyə Böyük Millət Məclisi isə onu təsdiqləməkdən imtina edir. Türk millətinin və Türkiyə dövlətinin var olduğunu dünyaya və qərb müttəfiqlərinə qəbul etdirmək üçün isə hər şeydən öncə hərb meydanında zəfər lazım idi. 1921-ci ildə qalibiyyətlə başa çatan Sakarya savaşı Türkiyə ordusunun bu əzmini nümayiş etdirmişdi. 1922-ci ilin avqustundakı Böyük Taarruz, yəni Böyük Hücum zəfərinin təməli də məhz Sakarya savaşında qoyulmuşdu. 1922-ci ilin avqustun 26-sında Türkiyə qoşunları sübh tezdən baş komandan Mustafa Kemal Paşanın əmri ilə düşmən üzərinə hücuma keçdi. İki gün içində Yunan ordusunun 5 diviziyası darmadağın edildi. 30 avqustda artıq Yunan qoşunları müdafiə qabiliyyətini itirmişdi. Eskişehir və Afyonu tamamilə nəzarətə götürən Türkiyə hərbi birləşmələri Yunan qoşunlarını bütün cəbhə boyunca qovaraq sentyabrın 6-sı və 7-sində Balıkesir və Aydın şəhərlərini azad etdi. Sentyabrın 9-unda isə Yunanların müdafiə xəttini yararaq İzmir şəhərinə daxil oldu. Türkiyə ordusu 2 həftə içində 100 kilometr enində cəbhə boyunca 500-600 kilometr irəliləmiş. Yunan qoşunlarının qalıqları isə Aralıq dənizinə çataraq gəmilərlə bölgəni tərk etməyə başlamışdılar. Bu zəfər naminə 13 min türk əsgəri canını fəda etmişdi. Zəfər bayramı ilk dəfə 1923-cü ildə, avqustun 30-unda Afyon Karahisar, Ankara və İzmirdə qeyd olunub. Rəsmi olaraq zəfər bayramı 1936-cı ilin mayında elan olunub. 30 avqust zəfəri Türkiyə xalqının və Türkiyənin tarixində yeni bir səhifə açdı. Bu zəfər sayəsində Sevr sazişi tarixə qovuşdu. İrəlidə bütün vətən torpağında suverenliyi bərpa etmək missiyası dururdu. Cəmi bir il sonra, 1923-cü il oktyabrın 29-unda Mustafa Kemal Paşa Türkiyə Cumhuriyyətini elan etdi. Büyük Türk millətinin bir fərdi olaraq bu kutlu günə kavuşmanın ən dərin sevinci və heyecanı içindeyim.